Qəbərə TV-nin nefrində söz bizdə gündəlik informasiya proqramına baxırsınız. Studiyada mənəm Aydan Həmidqızı. Günün əsas xəbər başlıqları. Cəbhədə atəşkəs rejimi yenidən pozulub. Bugün 20 mindən çox abituriyent imtihan verib. Balakənli fermerlər emal məntəqələrinə 100 tondan çox yaş tütün təhvil veriblər. Los Angeles'da ermənilərin Azərbaycanlılara qarşı törətdiyi fiziki zorakılığa dair hesabatın təqdimatı keçiriləcək. Latviyada yeni tədris ilinin başlaması ilə bağlı tədbirlər epidemioloji qaydalara riayət etməklə keçiriləcək. Ermənistan Silahlı Qüvvələrinin bölmələri cəbhənin müxtəlif istiqamətlərində iri çaplı pulemyotlardan və mina atanlardan istifadə etməklə sutka ərzində atəşkəs rejimini 37 dəfə pozub, bu barədə məlumat Müdafiə Nazirliyinin mətbuat xidmətindən verilib. Bugün cari və əvvəlki illərin məzunları üçün 1 və 4-cü ixtisas qrupları üzrə qəbul, 2, 3, 5-ci ixtisas qrupları üzrə ali təhsil müəssisələrinin və 9 illik təhsil bazasında kollecləri müsabiqəsində buraxılış imtihanında verdiyi xarici dildən fərqli dil üzrə iştirak etmək istəyənlər üçün əlavə imtihanlar keçirilib, imtihanlar saat 11:00-da başlanıb. Bugün cari və əvvəlki illərin məzunları üçün 1-ci və 4-cü ixtisas qrupları üzrə qəbul, 2-ci, 3-cü və 5-ci ixtisas qrupları üzrə ali təhsil müəssisələrinin və 9 illik təhsil bazası kollecilərin müsabiqəsindən buraxılış imtihanında verdiyi xarici dildən fərqli dil üzrə iştirak etmək istəyənlər üçün əlavə xarici dil və qəbul imtihanını buraxılış imtihanında verdiyi dildən fərqli dil üzrə vermək istəyənlər üçün əlavə imtihanlar keçirilib. İmtihanlar avqustun 20-sində Respublikanın 35 şəhər və rayonunda keçirilib. Mərkəz tərəfindən pandemiya şəraitinin tələblərinə uyğun olaraq imtihan binalarında bir sıra profilaktik tədbirlər, binaların və otaqların dezinfeksiyası, hər bir otağa düşən iştirakçı sayının sosial məsafə prinsipinə uyğun şəkildə tənzimlənməsi, imtihan heyətinin müvafiq qoruyucu vasitələrlə təmin olunması həyata keçirilib. Sənan İsmayıl, Qəbələ TV. Bu il Balakən rayon təsərrüfatlarında 425 hektar tütün əkilib. Balakən rayon icra hakimiyyət aparatının sosial iqtisadi inkişafın təhlili və proqnozlaşdırılması şöbəsinin müdür müavini Turan Dibirov bu barədə məlumat verib. Bu il Balakən rayonunun təsərrüfatlarında 425 hektar sahədə tütün əkilib. Balakənli fermerlər cari mövsümdə 361,5 hektar sahədə Virginia Botaniki, 3 hektarda Berley ətirli və 60,5 hektarda yerli immuni növlü tütün sortları yetişdiriblər. Hazırda təsərrüfatlarda tütün yığımı davam edir. Təsərrüfatçılar indiyədək sahələrdən 1500 tondan çox yaş tütün yarpağı dərərək emal məntəqələrinə təhvil veriblər. Bu barədə Balakən rayon icra hakimiyyəti aparatının sosial-iqtisadi inkişafın təhlili və proqnozlaşdırılması şöbəsinin müdir müavini Turan Dibirov məlumat verib. Şair Abdullah, Qəbələ TV. Dünya xəbərləri davam edir. Los Angeles'da ermənilərin Azərbaycanlılara qarşı törətdiyi fiziki zorakılığa dair hesabatın təqdimatı keçiriləcək. Avqustun 21-də Bakı Dövlət Universitetinin Hüquq Fakültəsinin MG Consulting şirkətinin və Şəffaflıq Azərbaycan Təşkilatının təşəbbüsü ilə yaradılmış beynəlxalq işçi qrupun bu ilin iyulun 21-də ABŞ-ın Los Angeles şəhərində dinc aksiya keçirən Azərbaycanlıların erməni diasporunun nümayəndələri tərəfindən ağır fiziki zorakılıq və qeyri-insani nifrət ilə üzləşməsinə dair hesabatın onlayn təqdimatı keçiriləcək. Bu işçi qrupunda 5 ölkədən 10 nəfər tanınmış hüquqşünas alim iştirak edib. Bakı Dövlət Universitetindən verilən məlumata görə, hesabatın məqsədi iyulun 21-də ABŞ-ın Kaliforniya ştatının Los Angeles şəhərində yaşayan çoxsaylı ermənilərin daha az sayda yaşayan azərbaycanlılara ağır zorakı hücumunu araşdıraraq təhlil etmək və ABŞ-ın müvafiq hüquq mühafizə və digər rəsmi orqanlarına, eləcə də insan hüquqları sahəsində çalışan yerli və beynəlxalq təşkilatlara ingilis dilində ətraflı məlumat təqdim etməkdir. Aydan Rüstəmova, Qəbələ TV. Latviyanın paytaxtı Riqada hər bir məktəb yeni tədris ilinin başlamasını epidemioloji qaydalara riayət etmək şərti ilə özünə məxsus şəkildə qeyd edə biləcək. Madrid isə müəllimlərin məktəbə qayıtmaq üçün protokolun olmaması səbəbindən sentyabr ayında tətil elan edib. Məlumatda bildirilir ki, Latviyada həm şagirdlərin sayına, həm də ərazisinin sahəsinə görə bir-birindən fərqlənən məktəblər mövcuddur. Bəzi məktəblərdə bir neçə sinif, bəzi məktəblərdə isə yalnız 2 sinif paralel təhsil alır. Buna görə də hər məktəbdə şagird sayına uyğun olaraq sanitar epidemioloji qaydalara riayət edilməsinə ciddi nəzarət etmək lazımdır. Madrid isə müəllimlərin həmkarlar ittifaqları şəhər icra hakimiyyət orqanlarının fəaliyyətsizliyini və koronavirusdan sonrakı dövrdə resursların əhəmiyyətli dərəcədə artırılması üçün onların müvafiq tədbirlər görməməsini əsas gətirərək tədris ilinin ilk günlərində tətil elan ediblər. Aydan Rüstəmova, Qəbələ TV. İndi isə idman xəbərləri üçün sözü həmkarım Şair Abdullah ötürürəm.
Hər vaxtınız xeyir olsun. Qəbələ TV-nin efirində gündəlik idman xəbərləri proqramına baxırsınız. Studiyada mənəm Şair Abdullah. Qarabağın Çempionlar Liqasının ikinci təsnifat mərhələsindəki rəqibi məlum oldu. Avqustun 19-unda UEFA Çempionlar Liqasında ikinci yarım final oyunu keçirilib. Səbail klubu yeni futbolçu transfer edib. Avqustun 19-unda Belçikada keçirilən velo yürüşə yekun vurulacaq. Qarabağ klubunun Çempionlar Liqasının ikinci təsnifat mərhələsindəki rəqibi məlum olub, belə ki Ağdam təmsilçisi Moldovanın Şerif klubu ilə qarşılaşacaq. Qarabağın UEFA Çempionlar Liqasının ikinci təsnifat mərhələsindəki rəqibi bəlli olub, bu Moldovanın Şerif klubu olacaq. Moldovalılar birinci təsnifat mərhələsində Lüksemburqun Fola Eş klubunu 2-0 hesabı ilə məğlub ediblər. Qarabağ Şerif qarşılaşması isə avqustun 26-sında Bakı vaxtı ilə saat 20:00-da Tofiq Bəhramov adına Respublika stadionunda start götürəcək. Görüşün baş hakimi Qazaxıstanlı Furkat Atacanov olacaq. Ona yan xətt hakimləri Sergey Kalaciyov və Darhan Tulegenov kömək edəcəklər. Dördüncü hakim funksiyasını isə Grigori Moskovçenko yerinə yetirəcək. Avqustun 19-unda UEFA Çempionlar Liqasının ikinci yarım final qarşılaşması keçirilib. Final mərhələsi üçün ikinci yarım final oyununda Almaniyanın Bavaria klubu ilə Fransanın Lyon komandası qarşılaşıb. Portuqaliyanın paytaxtı Lissabondakı Estadio José Alvalade stadionunda keçirilən görüş Bavaria klubunun 3-0 hesablı qələbəsi ilə başa çatıb. Oyunda Münhenlilərin heyətində Serge Gnabry 2 dəfə fərqlənib. Sonuncu qol isə Robert Lewandowski vurub. Beləliklə Bavaria qitənin ən nüfuzlu klub turnirinin həlledici görüşündə Almaniyanın Leipzig klubunu 3-0 hesabı ilə məğlub edən Fransanın PSG komandası ilə qarşılaşacaq. Qeyd edək ki, Bavaria tarixində 11-ci dəfə UEFA Çempionlar Liqasının finalına vəsiqə qazanıb və onlardan 5-ində qalib olub. Bakının Səbail klubu heyətinə yeni futbolçu qatıb, klubdan verilən məlumata görə komanda heyətini Elgün Nəbiyev ilə gücləndirib. Bakının Səbail klubu heyətini yeni futbolçu ilə gücləndirib. Klubdan verilən məlumata görə paytaxt təmsilçisi Elgün Nəbiyevin transferini rəsmiləşdirib. 24 yaşlı yarım müdafiəçi ilə gələn mövsümün sonuna dək müqavilə imzalanıb. Futbolçu son olaraq Sabah klubunda çıxış edib. Qeyd edək ki, bu Səbailin yay fasiləsində 3-cü transferidir. Paytaxt təmsilçisi daha əvvəl Məqsəd İsayev və Florian Kadriou ilə müqavilə bağlayıb. Avqustun 19-unda Belçikada keçirilən Tour de Valonia velo yürüşünə yekun vurulacaq. Avqustun 19-unda Belçikada Tour de Valonia velo yürüşünə yekun vurulacaq. İştirakçılar Tour de Valonia velo yürüşünün 3-cü mərhələsində 192 km məsafə qət ediblər. İrlandiya velosipedçisi Sam Bennett finiş xəttini rəqiblərindən tez keçib. O, 4 saat 42 dəqiqə 25 saniyəlik nəticə göstərib. Fransalı Arnaud Demar ikinci olub. İlk üçlü isə Almaniyalı John Degenkolb tamamlayıb. Ümumi yarış cədvəlinə Arnaud Demar başçılıq edir. O, 12 saat 57 dəqiqə 28 saniyəlik nəticə ilə birincidir. Belçikalı Kopyo liderdən 16 saniyə geri qalır. Yeni Zelandiyalı James Fouch isə 3-cüdür. Hörmətli izləyicilər, Qəbələ TV-nin efirində gündəlik idman xəbərləri proqramına baxdınız. Növbəti buraxılışlarda görüşənə dək. Ekologiya və Təbii Sərvətlər Nazirliyindən sabaha olan hava proqnozu açıqlanıb, belə ki, sabah Bakıda və Abşeron yarımadasında hava əsasən aydın olacaq, gün ərzində yağmursuz keçəcək, Qəbələdə isə hava buludlu olacaq, yağış yağmayacaq, gecə 20-23, səhər 25-29 dərəcə isti olacaq. Bugünkü xəbərlər proqramının da sonuna gəldik, növbəti buraxılışlarda görüşənə dək. We'll be right back.